Salam, əziz tələbələr. Biz bu gün keçmiş davam edib bitmiş zaman haqqında danışacağıq. İlk öncə mən sizə məlumat üçün deyim ki, yəni bu zamanda baş verən bütün hadisələr hamsa keçmiş zamanda baş verir. Bax bunu ötməyək. Düzəldilməsi necə düzəlir? Had been üstəgəl p1, yəni p1 dediyimiz fel üstəgəl ing bax bu forma əsas gündəzə çarpana söz yadda qalmalı olan forma budur had been üstəgəl p1 nəqli cümlələrdə mübtəda üstəgəl had been üstəgəl p1 sual cümlələrdə bax elə bir ki nəqli cümlədəki had-i götürürük mübtədanın əvvələ qoyuruq qalğın olduğu kimi qalır İnkardə isə nəqli cümlədəki sıralanma ilə düzülür. Sadəcə olaq xəttdən sonra not inkar seçini artırırıq. Məsələn, misalına gəlin baxaq. I had been reading a book when he left. O ə, tərk edən, ə, edəndə mən kitab oxuyurdum. Deməli, sualda isə had you been reading a book when he left? O tərk edəndəsən kitab oxuyurdun. I hadn't been reading a book when he left. O tərk edəndə mən kitab oxumurdum. Gördüyünüz kimi bütün bu bu cümlələr hamısı keçmiş zamandadır. İşlədilməsi, işlədilməsi keçmişdə müəyyən bir vaxtdan əvvəl və digər hərəkətdən əvvələ qədər baş verib bitmiş hərəkətlərdir. Yəni baş verib, davam eləyib, bitir. O da hamısı nə zaman baş verir? baş verir, yəni davam edir müəyyən bir müddətə qədər və ondan sonra da e, yəni o, o vaxta qədər baş verir, bitir. E, Elsa bilir ki, bu pastdır. E, Past keçmiş zamandan indiki zamanın əslində arasıdır, amma heç indiki zamana gəlib çatmır. Elə keçmiş zamanda müəyyən bir vaxta qədər e, davam edir və bitir. Gəlin bunu e, digər formada baxaq. Elsa bilir ki, A və B bax bu bunlar Bax, bu ərazi keçmiş zamandır. Mən televizora baxıram, baxıram və o deməli tərk eləyənə qədər. Artıq o tərk eləyəndə mən həmin müddətdən, o tərk eləyəndə mən televizora baxıram. I had been watching TV when he left. Və göstərirəm ki, yəni həmin vaxtda qədər mən televizora baxmışam. He had been watching TV since the child left. Uşaq deməli yata slept. Uşaq yatandan biz televizora baxırıq. Nə zamandan? Uşaq yatandan. Bular hamısı da keçmiş zamanda baş verir. E, yəni bir, bir ikinci məsələn də unutmayaq ki, keçmiş davam edib bitmiş zaman, yəni bu zamanda o hadisənin bir tərəfi deməli keçmiş tamam idi, bitmiş zamanda olanda digər tərəfi isə keçmiş sadə zamanda olur. Deməli hadisəni də götürəndə isən birinci hadisə hansı hadisədir? Yəni öncəki davam edən hadisə təbii ki deməli indi keçmiş davam edib bitmiş zaman zaman olur. Onda yəni ki nə hansı zamandan əvvəl o tərk edən əvvəl. Deməli bu o tərk edən əvvəl başlayıb və tərk, tərk ediyəndə, yəni bu insan bunu edirdi. Tərk eləyənə qədər bax bu hadisə o vaxta qədər hadisə baş verir deməli, deməli, deməli. Yenə də unutmayaq ki, deməli, keçmiş sadə çox demə sözünü istətdim. Keçmiş sadə zamandan uzlaşır. Yaxşımı? Ondan sonra gəlin zamanların uz uzlaşmasının təbii olmayan hallara baxaq. Bəs zamanlar nə zaman uzlaşmır? Gəlin ona baxaq. Zamanlar zaman zərfi varsa da, yəni rahatlıqla uzlaşmama hadisəsi baş verə bilər. Məsələn, She didn't speak last year, but she speaks now. O keçən il danışmırdı, amma indi danışır. Baxın, burada last year var, burada isə nə var? Last year-a görə biz rahatlıqla keçmiş sadə zaman istifadə etdik. Burada nə olduğunu görsək, biz indiki sadə zaman istifadə etdik. Cümlə Azərbaycan dilində biz deyirik, o keçən il danışmırdı, amma indi danışır. Sonra tamamlıq budaq cümləsi işlənmisə, tamamlıq budaq cümləsində bilirik də ə, necə işlənir. İndi baxaq. She doesn't know now when her mother came. O indi bilmir onun anasının ə, nə vaxt gəlməsini nə, o indi bilmir. She doesn't know now. O bilmir. İndi bilmir. Nəyi? Anası ə, nə zaman gəlibdi? Yəni who her mother again, onun anası gəlməyi keçmiş zamandadır. Mən indi bil, onun indi bilməməsi isə indiki zamandadır. Sonra təyin budaq cümləsi işlənilibsə. İndi baxın, bu da maraqlı cümlədir. The book I bought yesterday. The book I bought yesterday is interesting. Mənim dünən aldığım kitab maraqlıdır. Nə? Və bunların hamısı nə son cavab verir? The book I bought yesterday də buq albought jest və tə də buq you gave yesterday sənin verdiyin kitab maraqlıdır. Sənin dünən verdiyin kitab maraqlıdır. Mənim dünən yediyim ə, məsələn ə, pizza dadlıdır deyə bilərik də. Dünən aldığım başdırım. Dünən aldığım pizza və yax da ki dünən aldığım kitab, ə, dünən verdiyin kitab maraqlıdır. Yəni bax ə, bu da belə Ə oldu, əziz tələbələr, növbəti dərslərimizdə inşallah görüşmək üzrə. Hələlik